Bu əlamətlər tarixi gün gənclərə həmişə böyük diqqət və qayğı ilə yanaşan, onların problemlərinin həlli istiqamətində həyata keçirilən tədbirlərə xüsusi önəm verən. Bu siyasəti müasir müstəqil Azərbaycan dövlətinin fəaliyyətinin ən mühüm istiqamətlərindən biri kimi dəyərləndirən ümummilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan dövlət gənclər siyasəti Azərbaycan gəncliyinin inkişafında dərin izlər buraxıb. Ulu Öndərin 1997-ci il fevralın 2-sində imzaladığı fərmana əsasən fevralın 2-si Azərbaycan Gəncləri Günü elan edilir. Həmin vaxtdan etibarən bugün MDB məkanında və Şərqi Avropa ölkələri arasında ilk dəfə olaraq Azərbaycanda təntənəli şəkildə qeyd edilməyə başlanıb. 2003-cü ildən sonrakı dövrdə isə Prezident İlham Əliyev gənclər siyasətinin inkişaf istiqamətini mövcud ənənələr əsasında daha da təkmilləşdirdi. Azərbaycan gəncliyi ilə bağlı dövlət proqramları qəbul edildi. 2007-ci il Gənclər ili elan olundu. 2011-ci ildə Gənclər Fondu yaradıldı və 2013-cü ildə ölkədə ilk dəfə gənclər üçün Prezident mükafatı təsis olundu. Azərbaycan gənclərinin inkişaf strategiyası təsdiqləndi. Azərbaycan gəncləri üçün ən həll edici sınaqlardan biri də məhz 2020-ci ilin sentyabrın 27-sində başlayan və noyabr 10-una dək davam edən vətən müharibəsi oldu. Rəşadətli Azərbaycan ordusunun sıralarında vətən uğrunda mətanətlə vuruşan qəhrəman gənclərimiz adlarını xalqımızın ən yeni tarixinə qızıl hərflərlə yazdılar. Məhz onların şücaəti nəticəsində əldə olunan bu şanlı zəfər Azərbaycan siyasi bütövlüyünü, Azərbaycan torpaqlarının siyasi bütövlüyünü bərqərar etdi, bərpa etdi və xalqımız 30 illik həsrətdən sonra tarixi torpaqlarımıza, dədə-baba yurtlarımıza qovuşdular. Hazırda ölkəmizdə gənclər siyasəti uğurla həyata keçirilir. Sosial həyatın bütün strategiyalarına nəzər salsaq, görərik ki, orada gənclərin əksəriyyəti təşkil edir.